Zaman-zaman övladını atan, onu kimsəsiz, qayğısız, yarı yolda qoyan ata və ya analar barədə eşidirik. Sizə təqdim edəcəyimiz sujetin qəhrəmanı isə 5 uşaqlı atadır. O ata ki, doğma uşaqlarını adına rəsmiləşdirə bilmir. Buna səbəb ailə qurduğu qadının Rusiya vətəndaşı olmasıdır. Bakıda yaşayan atanın sözlərinə görə onların 5 övladı dünyaya gəlib, rəsmi nigaha girsələr də sonradan həyat yoldaşı ağır xəstəlikdən dünyasını dəyişib. Əməkdaşlarımız 5 uşaqlı atayla görüşüb, uşaqlara baş çəkiblər. Ailənin bir sıra problemlərinin həllində ona yardımcı olmağa çalışıblar. Daha ətraflı Ruhiyyə Yaşar qızının reportajında. 5 uşaqlı ata Anar Əkbərovla elə kirayə qaldığı evdə görüşdük. Qayğıları ilə baş-başa qalan ailə başçısı öz gücünü onu haqlayan çətinliklərin həllinə çalışsa da, bu onun imkanları xaricindədir. Məsələn, Anar doğma uşaqlarını illərdir öz adına keçirə bilmir. Buna səbəbi isə Rusiya vətəndaşı olan uşaqların anası Natalyanın rəhmətə getməsidir. Deyir, vaxtı ilə rəsmi nigaha girə bilməyiblər. 6 ildə 4 övladları dünyaya gəlib. 2016-cı ildə isə bu nigah baş tutub və yenidən bir övladları anadan olub. Amma ailənin bu sevinci çox çəkməyib. Ağır xəstəlikdən ana dünyasını dəyişib. Problemlər də bundan sonra başlayıb. Uşaqların həm məktəb, həm də sənət məsələləri qaldığından təhsil almalarında problemlər yaranıb. Uşaqlarla burada kərədə qalır, çatdıramırıq. Özüm sürücü işləyirəm, o da ki, elə işdir ki, bir gün var, 5 gün yoxdur. 12 manatda gün ərzində maaş alırım, əmək haqqı alırım. Birinci növbədə uşaqları sənətləşdirmə məsələsini adıma keçirim, ikinci növbədə məktəb məsələsini və ondan sonra digər məsələləri. Bu uşaq məktəbini bura yanımıza dəyişməkdir. Ya bir dənə yaşayış yeri olar, qalar, qulsuz qalar, da kirayə çatdıra bilmirik. Həm kira, həm uşaqların yeməyi. Elə bizə bir köməkli eləyəsiniz. Körpədirlər, hamısı balacadırlar. Ailəni haqlayan çətinliklərlə yaxından tanış olan vəkil Pərvanə Qasımova deyir ki, ilkin olaraq uşaqların qəyyumluq məsələsinə aydınlıq gətirmək lazımdır. Sənədlərdən müəyyən olundu ki, 5 uşaqdan 4-ü Azərbaycan Respublikasında andan olmayıb və Rusiya Federasiyasının vətəndaşlarıdır və onların doğum haqqında şəhadətnamələrində atalıq müəyyən olunmayıb məlum səbəblərə görə. Bir uşaq isə Azərbaycan Respublikasında doğulub və bütün sənədləşməsi var. Bizim qarşımızda duran məsələ məhz uşaqların atalığının müəyyən olunmasıdır. Əkbərovlar ailəsindəki məktəb yaşlı uşaqların təhsil problemini yoluna qoymaq üçün yollandığı 102 saylı tam orta məktəbə. Direktor Maliyyə İsmayılova məsələdən agah olar olmaz Təhsil Nazirliyi ilə Bakı Şəhər Baş Təhsil İdarəsi ilə əlaqə saxlayaraq uşaqları məktəbə qəbul etdi. Şagirdlərin məktəbli formalarını isə Nərmanov rayon icra hakimiyyətinin köməyi ilə həll etdik. Balcaları özümüzlə birgə götürüb yollandıq Bakı tikiş evinə. Müraciət etdiyimiz aidiyyəti qurumların 5 uşağın dərdinə əlac etmək üçün can yandırdıqlarının şahidi də olduq. Beləcə biz 5 anasız körpə ata himayəsində olan uşaqlara yardım etməyə çalışdıq. Üçünün məktəb problemini həll edib, onları məktəbli forması ilə sevindirdik. Onlar bugün göründüyü qədər xoşbəxtdirlər. Ruhiyyə Yaşar qızı İlqar Abdullayev, Ceyhun Hüseynli, İTV Xəbər.